sənin kimlərin bəxti həmişə gətirir. Necədir bu sərçələr? Abdul, deyəsən bunu yaxşı əzişdirməmsiz. Üzü xoşuma gəlmir. O hələ süftədir. De görüm, Əlxanın oğlundan nə alıb verəcəyim var ki, yaxasından əl çəkmirsən? Mən bir nəfər hesab verirəm. Elədir. Bəlkə sən deyəsən. Cavab verdilər. Lazımdırsa, təkrarlaya bilərəm. De görüm. Qulağında problem var. Sustur onu! Belə olmaz. İkinci varianta keçmək lazımdır. Nə məsləhət görürsüz, boss? Kəs səsini! İndiyə qədər el eləməliydiniz, bülbül kimi ötsünlər! Bunun üstündən bir şey çıxıb? Boz, onun üstündən bu telefon çıxıb. Bu işimizə yarayar. Mən xəbər eləmədən üçüncü plana keçməyin. Oldu, boss.